götürüb status yazıb e, dünən Zelenski Əbilfəz elçi bəyə nümunə göstərir ki, yəni Zelenski e, hakimiyyəti qoyub getmədi. E, amma Əbilfəz elçibəy hakimiyyəti bu ölkəlikə getdi. Ukraynanın hazırki durumu ilə Azərbaycanın o dövürdəki durumu arasında uçurum var. Bu sözləri bütün Azərbaycan Birliyi mərkəzi şurasının sədri, Türkiyədə yaşayan siyasətçi və eləcə də Əbilfəz Elçibəyin kürəkəni Ağil Səmədbəyli müsahibəsində bildirib. O, Zelenski və Elçibəyin müqayisə edilməsinə münasibət bildirərək deyib ki, "Əgər Qərb Zelenskinin getməsini istəsəydi, o hakimiyyətdən gedərdi." Ətraflı müsahibəni öz dilindən dinləyək. zaman gelir bakırsan ki o kadar basit böyle yorumlar yazırlar. Elə vicdansızcasına Ebu Fez Elçi Bey iddiam ki əsəbləşməyə bilmirsən. Mesela bir tane siyasi fəal adını çəkmək istəmirəm mən burada. E, Musavatçı kardeşimiz götürüb status yazıb e, dünen dünən Zelenski Fez Elçi Bey'e nümunə gösterir ki yəni Zelenski e, hakimiyyəti qoyub getmədi. E, amma Əbülfəz Elçibəy hakimiyyəti qoyub kələkiyə getdi. Yəni bu bu müqayisənin özü e, yəni qərəzli deyilsə cahilcə yazılan bir müqayisədir. Çünki Əbülfəz Elçibəyin yıxılmasında iştirak edən böyük dövlətlərdən e, ikisi bu gün Zelenskinin arxasında dağ kimi dayanıblar, hər cürdə dəstək verirlər. Onlardan biri İngiltərədə, biri də Amerikadadır. Və əgər İngiltərə ilə Amerika, Rusiya ilə bərabər bu gün Zelenski qarşı olmuş olsaydılar. Zelenskinin hakimiyyətdən getməsini istəsəydilər, neçə gün çəkərdi bu proses? Zelenskinin hakimiyyətdə qalması neçə gün çəkərdi? Yəni ağlı başında olan, bir balaca vicdanı olan insan başa düşər ki, əgər Amerika, İngiltərə və Rusiya üçü birləşib Zelenskinin hakimiyyətdən yıxmaq istəsəydilər, bu gün Zelenski hakimiyyətdə yox idi. Çoxdandan bu məsələ bitmişdi ancaq e, Ukraynadakı situasiya ilə o dövr Azərbaycandakı situasiyan arasında uçurum var. Yer ilə göy qədər fərq var. Bunları götürüb eyni tərəziyə qoymaq e, ən azı vicdansızlıqdır. Əbilfəz Elçibəy e, deyirlər bəzən Əbilfəz Elçibəy niyə qiyam yatırtmadı? Əbilfəz Elçibəy əvvəla Gəncədə e, qiyam qalxanda Təhlükəsizlik Şurasının iclasını çağırır. Bütün məsul olan şəxsləri topluyur və orada deyir ki, dövlətə qarşı baş qaldıran doğma qardaşım da olsa məhv edilməlidir. Ağlıbəy, bunların stenoqramması var da hər halda. Bəzi zaman-zaman kanal seynlularla bağlı. Əlbəttə var. Bunu ə, keçən baş nazir Pənal Hüseynov da açıqladı. Bə. Bunun hamısı rəsmi olaraq stenoqramması. Əgər məhv edəmiyiblərsə mütləq durur. Əlbəsfaz Elçi bəy, başqa nə deməliydi? dövlətə karşı qiyam qaldıran doğma kardeşim da olsa məhv edilməlidir. Və arxasından Fena Hüseyin ...başnaziri olarak e, tam selahiyet verilir qiyamın yatırılmasına rəhbərlik eləmək için ve... müdafiə naziri Dadaş Rızayev ile beraber e, qiyamı için fəaliyyətə başlayırlar. İndi e, bir vətəndaş soruşmuşdu ki nə oldu ki Sürət Seynov nə elədi ki o vaxta qədər tutaq ki e, səlahiyyətli nümayəndə idi, e, qəhrəman idi filan birdən birdən nə oldu ki Sürət Seynov e, xain oldu. Yəni onunla bağlı qısaca deyim ki 23 yanvarda, həllə yanvar ayının 23-də Rəhim Qaziyev Müdafiə Naziri Rəhim Qaziyev və Sürət Seynov Kəlbəcər Ağdərə istiqamətinə nəzarət edən 2-ci korpusun 3 brigadasından ikisini döyüş xəttindən çıxarıb arxa cəfpəyə aparmışdılar. Bundan da güvən nisbəti Ermənnin xeyrinə dəyişmişdi. 5 fevralda Ermənlər Sırxavənd və Çıldıran kəndlərini işğal edədlər. Fevralın sonunadək Laçın dəhlizindən keçən 17 kəndimizi Ermənlər Laçın dəhlizindən keçərək 17 kəndimizi də işğal eddiler. Və Sərsənq su anbarı Ermənlərin nəzarətinə keçdi. General Şerbakın başçılıq elədiyi 104-cü hərbi desant diviziyasını Nahenki Respublikada saxlamağı, həm də bu diviziyaya sülh məramlı üvvə statusu verməyi tələb eləyirdi Rusiya generaliteti. Əbülfəz Yerçi bəy də bunu qəti şəkildə rədd elədi.